kənar meykədə dəmədə kar yollayan şəxsiyyət. Hər adəmin yeri var, hər yerin bir adəmi var. Aman Allah, aman Allah, damanın getmə tərsa balası, mən də sənə sayə gəlim. Getmə tərsa balası, mən də sənə sayə gəlim. Damənindən yapışıb, mən də kəri sayə gəlim. Ya sən İslamı qəbul eylə mənim dinimə gəl, ya da təlim elə mən məzhəb-i İsa-yə gəlir. Gəl çıxaq toru təcəllə, ya sən ol zülbəyi tur, mən də Musa kimi yor, toru təcəllə-yə gəlir. Amma bətnində səninlə əkiz olsaydım əgər, istəməzdim doğulub mən də bu dünyaya gəlim. Sən bu qamətlə gözə gəyərə, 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 manəyə. Sən bu qamətlə gözəl bağa çıxan bir sərv ol, mən də izninlə ol bağa tamaşaya gəlim. Nazu qəmzən yerişin, halımı bihayal elədi. Nazı qəmzəl yerişim halımı bir hal elədi, cürətim olmadı ki başqa təmənnaya gəlim. Yox sənəm anlamadım, səhvimi iqrar edirəm, buraxıb dinimi mən, dinimə zihaya gəlim. Sən mənim dinimə gəlim. Sən mənim dinimə gəl, izinə xatir cəm elə. Mən də öz əhdim ilə aləmi sevdaya gəlim. Sən gedib hazı kimi, eşqi bir saatında yatır. Piri meyxanə ilə, mən də yoma baya gəlim. Aman, malay ağzında xalın, a günüm hüsnüdür cəmalın.